Salam. Mən bu video xahiş müraciətimi Azərbaycan Respublikasının dəyərli mərhəmət sahibi Mehriban xanım Əliyevaya, həmçinin Azərbaycan Respublikasının prezidenti dövlət başçısına edirəm. Hörmətli dəyərli mərhəmət sahibi Mehriban Əliyeva, Azərbaycan Respublikasının prezidenti dövlət başçısı. Sizə etdiyim çoxsaylı müraciətlər 6 ildir ki, konkret olaraq etdiyim müraciətlərə rəsmi xahiş müraciətlərimə, şikayətlərimə cavabı yoxdur. 6 ildir ki, sizə etdiyim çoxsaylı müraciət, xahiş müraciətlərim qoyulan bariyerləri aşmır. Mən Quliyev Füzuli, 2-ci qrup əlil, himayəmdə 3 az yaşlı övladım, yeniyetməm, mənə olan Azərbaycan, bir Azərbaycan ailəsinə olan haqsızlığa, ədalətsizliyə susmayasız, üzünüzü çevirməyəsiz. Mən xahiş edirəm, dəyərli mərhəmət sahibi Mehriban Əliyeva, Azərbaycan Respublikasının prezidenti, dövlət başçısı, bu haqsızlığa susmayın. Dilə gətirə bilmədiyim acınacaqlı durumdayam. Yəni, bir Azərbaycan ailəsinin himayəmdə yenə dedi, deyirəm, 3 az yaşlı övladı olan, yeniyetməsi olan, mənə olan, insanlığa olan ədalətsizliyə, haqsızlığa tamaşa edə bilmirlər. Məlumat üçün bu 6 ildə mən Sumqayıt Karvan Ticarət Mərkəzində mənə dəymiş olmuş ziyan hələ də ödənilmir. Sumqayıt Karvan Ticarət Mərkəzinin sahibi Kamil Əhədov etdiyim müraciətlərə baxmayaraq, şikayətlərə baxmayaraq, ona olunmayan ciddi təsirə görə əvəzində cavabında nə bilirsən, kimə istəyirsən, hara istəyirsən, boş şeydir, bildirmişdir. Bu məsələlə bağlı, mənə dəymiş olmuş ziyanla bağlı aidiyyatı qurumlar, dövlət qurumları, orqanları, Sumqayıt İcra Hakimiyyətinin başçısı, özləri aldatdığı tərzdə mənə cavab bildirirlər ki, bizim ona Sumqayıt Karvan Ticarət Mərkəzinin sahibi Kamil Əhədova gücümüz çatmır və bu işi biz bacarmırıq. Mən xahiş edirəm, dəyərli mərhəmət sahibi Mehriban Əliyeva, Azərbaycan Respublikasının prezidenti, mənə olan bu haqsızlığa, ədalətsizliyə son deyəsiz, köməklik göstərəsiz, kömək edəsiz. Xahiş edirəm, Azərbaycan Respublikasının dəyərli mərhəmət sahibi Mehriban Əliyeva, Azərbaycan Respublikasının prezidenti, dövlət başçısı, mən 6 ildir ki, müraciət edirəm. Xahiş edirəm, köməklik edin. Mənə dəyən ziyan Sumqayıt Karvan Ticarət Mərkəzinin sahibi Kamil Əhədov tərəfindən ödənilsin.